Abş prezidenti Joe Biden Azərbaycanə hərbi yardımın göstərilməsinə icazə verib. Telegraph.com-un məlumatına görə, bu barədə dövlət katibi Antony Blinken məlumat yayib. Blinkenin konqresə göndərdiyi bildirişdə Azərbaycanə göstərilən bu yardımın Qarabağ münaqişəsinin sülh yolu ilə həlli istiqamətində davam edən səyləri pozmayacağı, prosesə müdaxilə etməyəcəyi və Ermənistanə qarşı hücum məqsədləri üçün istifadə olunmayacağı qeyd edildi. Biden Konqresi 907-ci düzəlişin dayanırılması müddətinin uzadıldığını barədə məlumatlandırıb. Xatırladaq ki, 907-ci düzəliş 1992-ci ildə Erməni lobbisinin təşəbbüsü ilə ABŞ Konqresi tərəfindən azadlığa dəstəy haqtına qəbul edilən və Azərbaycanə Amerikanın birbaşa dövlət yardımını yasaqlayan düzəlişdir.